Ümumən təhlil edəndə geniş xalq kütlələri tərəfindən bu prosesin dəstəkləndiyini şahid ola bilmirik. Çünki Paşinyan 44 günlük müharibədən sonra növbədənkənar bir seçki keçirdi və orada radikal müxalifət, onların tərəfdarları məğlub oldular faktik olaraq. Bu, təkcə Paşinyanın qələbəsi deyildi, bu Azərbaycan dövlətinin gücünün göstəricisi idi. Çünki erməni cəmiyyəti artıq yaxşı anlayırdı ki, güclü Azərbaycanla bu şəkildə qarşıdurmalara getmək fayda verməyəcəkdir. Ona görə Paşinyana səs verdilər növbəti dəfə. Və həmin radikal qruplar səhnədən çıxdılarmı, təslim oldularmı? Xeyr, biz bunu görə bilmirik. Müxtəlif formatlarda müqavimətlər təşkil eləməyə çalışdılar, kiçik və ya geniş, lakin bunların heç birisi nəticə vermədi. Və hətta xatırlayırsınızsa, bir neçə ay bundan əvvəl ordu belə baş qərargah rəisi səviyyəsində, ordu belə Paşinyana qarşı bir addım atmağa cəhd göstərdi və Paşinyan ordunun rəhbərliyini dəyişdirdi. Orada da qalib çıxa bildi. İndi belə bir hadisənin olmasından biz təəssüf hissi keçirdirik. Görürsünüz, erməni reallığı budur. Mövcud reallıqla barışmaq istəməyən bir qrup radikalların davranışıdır. Çox təəssüf ki, bu hadisə orduya da sirayət edir, Paşinyan nəzarət edə bilmir. Bu onun göstəricisidir, həm də hətta orduda belə köhnə komandanın tərəfdarlarından olan qruplar var. Və əgər vaxtında bunlara qarşı tədbir görülməzsə, hesab edirəm ki, bu ixtişaş qiyama da çevrilə bilər, hətta silahlı qiyama çevrilə bilər və bu Paşinyan üçün faciəvi nəticələr doğura bilər. Çünki erməni xalqının tarixində, öz də yaxın tarixində siyasi mübarizə meydanı olan parlamentdə qan tökmək təcrübəsi var. Erməni xalqının tarixində dinç etiraz aksiyasında insanların öldürülməsi təcrübəsi var. Ona görə də yəni belə bir hadisələrin olması mümkündür. Sadəcə Paşinyanı bu durumdan geniş xalq kütlələrini səfərbər edə bilərsə və təbii ki, əsas məsələlərdən biri də Azərbaycanın göstərdiyi istiqamət üzrə hərəkət edə bilərsə, bu durumdan çıxa biləcəkdir. Əksi təqdirdə onun siyasi karyerasının sonu ola bilər, hətta mən sizə deyim ki, faciəvi sonluğu ola bilər. Çünki əgər hərbiçilər prosesə müdaxilə edirlərsə, ki radikal qruplar da artıq Paşinyandan kifayət qədər narazıdırlar, onun tutduğu istiqamət onların tərəfindən dəfələrlə tənqid olunub, sərt tənqid olunubdur. Bu radikal qruplara daxildir Paşinyandan əvvəlki komandanın rəhbərliyi və təmsilçiləri. Bu qrupa daxildir kilsə, Daşnak Sütun Partiyası və xaricdəki erməni diaspor təşkilatları. Amma onlar geniş xalq kütlələri tərəfindən görünən budur ki, hələ ki dəstəklənmirlər. Özdə yer gəlmişkən, ordunun bu məsələlərə etiraz etməsi üçün artıq ehtiyatda olan və xidmətdə olan yüksək rütbəli zabitlər tərəfindən də çağırışlar edilibdir. Yəni ona görə də vəziyyətin o qədər də stabil olmadığını söyləyə bilərik. Yəni